Şəhərimizi bu gözəl mənzərə qarşılaya biləcəyiniz sizlərə çox gözəl bir mənzil təqdim edəcəm. Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Az çox bildiyiniz hansı binadan söhbət gedir. Bu Qaraqarayevin ən gözəl, ən prestijli və ən bahalı binası olan adı üstünə Rahatlıq Məkanı yaşayış kompleksində sizlərə 3 otaq 95 kvadratdan ibarət olan və yeni təmirli sıfır əşyalarla təmin olunmuş mənzili kirayə təqdim edirəm. Sizə kira qiymətini bərbaşdan deyim, 1100 manata kirayə təqdim edirəm dəyərli dostlar. Gördüyünüz kimi mənzilimiz yeni təmirlidir və yeni əşyalarla da təmin olunmuşdur. Dostlar, gördüyünüz kimi buraya mənzilimizin giriş hol hissəsi, giriş qapısının sağ hissəsində boydan boya yığılmış qardırop hissəsini görürsünüz. Sizləri birinci hamam otağı ilə qarşılamaq istəyirəm dəyərli dostlar. Mənzilimizin dəyərli dostlar həm işıqlı və geniş sahəyə malikdir. Dəyərli dostlar, bura isə az yaşlı uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı hissəsidir. Gördüyünüz kimi dəyərli dostlar, otaqlarımızda kondisionerlər də quraşdırılıb və yeni əşyalarla da təmin olunmuşdur. Bura isə valideyn otağı hissəsidir. Buradan eyni şəkildə eyvan hissəsinə çıxışı mövcuddur. Dəyərli dostlar, siz belə mənzilləri daha çox sevirsiniz. Mən də ki, belə gözəl mənzilləri sizlərə təqdim etməyi daha çox sevirəm. Dəyərli dostlar, bir daha nəzərinizə çatdıram. Bu mənzilimizin kira qiyməti 1100 manat təşkil edir və daxilində gördüyünüz bütün əşyalarda hamısı sıfırdır və mənzildə yaşayış olmamışdır. 3 otaq 95 kvadratdan ibarət 17 mərtəbə binanın 13-cü mərtəbəsində yerləşir. Qiyməti 1100 manat. Dəyərli dostlar, bu mənzil kimə maraqlıdırsa, gec olmadan elə indi mənimlə əlaqə saxlaya bilər. Sağ olun, salamat qalın, görüşmək ümidi ilə. Hələlik.